Allahu Ekber! İyhuu! Şerefsizler! Ay ay ay! Allahu Ekber! Kamandı çok korkutmayın onları. Elhamdülillah, Allah'ım sana şükürler olsun, bu torpakta secde ederim ay Allah. Sana sonsuz şükürler olsun ya Rabbim. 27 ilden sonra Allah'ım sen buranı bize nasip. Şadan salamlar gönderirəm dostlarıma, kardeşlerime. Gözleri burada olmasalar da, yürekleri burada oldu. Əsasən da doğulduğum rayona, Cəllabadın Sərdabad kəndinə buradan salamlar göndərirəm. Cəllabad rayona salamlar göndərirəm. Oradan qardaşlar, dostlar, burada olmasalar, ürəkləri burada oldu. Murad, öpürəm. Allahu Akbar. Allahu Akbar. Salamu aleykum. Bir hal-hazırda inşallah Laçın torpağımda yox. Laçın dəhlizi düz ayağımızın altındadır. Postumuzu da çək. Laçın dəhlizi ayağımızın altındadır. Şükür Allah'a ki, bu Laçın dəhlizin ən yüksəkli zirvəsidir. Hal-hazırda olduğumuz yer. Laçın dəhlizin ən yüksək zirvəsidir. Bunu 6 əsgər bir komandirimiz olmaq şərtinə bu zirvəni, bütün vasitəsini inşallah aldıq. Qurban olma Allah'a şükür, Allah'ın köməli ilə. Biz yox, Allah dəstək oldu, kömək oldu, biz aldıq. Yüksəklik hələ də bizdədir və bizə xəbər gəldi ki, İlham Əliyev Cənab Ali Başkomandan iti qovan kimi qovdu. Biz isə buranı təhvil veririk. İnşallah Qarabağ bizimdir. Biz canımızla fəda olsun Azərbaycan torpağına. Biz fəxr edirik ki, Azərbaycan vətəndaşı yox. Bundan sonra da fəxr eləyəcük. Azərbaycan dərin nə qədər yaşayırsa, and olsun bir Allaha ki, Azərbaycanda bütün insanlar fəxr eləsin ki, əsgərləri buradadır, onları qoruyan əsgərlər var. Canımız bahasına olsa olsun, biz bu torpağı qoruyacaq. Qanımızla aldıq bu yüksəkliyi. Qanımızla saxladıq, ölümümüzü gözə alaraq. Amma şükür ki, şükür ki, biz bu zirvədəyik. Hal-hazırda Laçının yuxarı mənzilli, yüksəkliyi, dəhlizi qoruyan yüksəklik bizdədir. Eşq olsun bizə. Qarabağ Azərbaycanındır. Axırlı da salam aleykum. Sən qaçı tor. Axı qardaşın bunların kazarmasıdır, bax. Buranı eləmişəm namaz otadı. 300-350 nəfərik qardaşım. Burada Allahın izniyle hamımız namaz qıldıq. Sırf bura namaz otardı qardaş. Burada 15-20 nəfər Mingəçevir uşaqlardır. Qardaşlar var, iman gətiriblər elə təzə. Necədir qardaşım? Bunları qazanmasıdır, yazılarından qazanmasıdır. Maşallah, bax bizim aslanlardır. Allahın ordusu, Peygamberin ordusu sallallahu aleyhi ve sellem. Allah size bereket versin, kardeşlerimiz de olsun. Sağ ol. Ha, düzlerin önünü şekil desek hazır. Düzlerin elhamdülillah, maşallah. Sen deyelim, sen deyelim. Çekecek sonra değiştirecek, çekecek. Komandir gel. Abi helalik videonu koşmuş ama şimdi şekil çekeceğim. He. Maşallah. Allah'ın olursa. Allah sizi müzaffer eylesin kardeşler. Allah sizi korusun. Hamuzu. Kalmadı adam. Elhamdülillah. Esas mesele kaldı. He, o işte. Bismillah. Bismillah. Allahümme barik. Bak komandirimiz gel. Gel kardeş gel. Allah sizi korusun. Elhamdülillah. Bismillah. Atır. Bizimkiler atır. Bizimkiler atır. İti qovan kimi qovurlar. İti qovan kimi qovurlar. Elhamdülillah. Ağdam məscidinin minarəsindən çəkirik. Heç də qalmayıb. Dağıdıqla şərəfsizlər. Heç nə qalmayıb, bax, bu boydu şəhərdən. Amma olmuşsun. İnşallah bərq eləyəcək. Qurban hər metrəsində, hər santimetrində qan var. Azərbaycan oğullarının, Türk oğullarının qanı var burada.
Yani bu kanla. Allah bize yar oldu bu işte. Bu işi Allah bize çömeyledi. Bu sırf dünyada belki de son əsrlərde əsil cihada düşen döyüş buydu. Bütün cihadın şərtləri var idi burada. Allah üçün vuruşuruq, namus üçün vuruşuruq. Burada bütün torpağı alırıq, kafirlerden yeganə torpağı alan müsəlman ölkədir son illərdə. Yəni son illərdə kafirlerden torpağı alan ölkə olmayıb. Bu əsil cihada düşen bir döyüşdü. Allah Ekber. Bütün cihadın şərtləri düşür burada. Allah üçün vuruşuruq, öz torpağımızı qisasına alırıq. Allah ölkə Allah. Başçımızın da icazəsi var. Yəni bütün şərtlər burada var. Ərhəm də vuruşan uşaqlar da hamısı canla başla Allah üçün vuruşurlar. Niyyətimiz Allah üçündür. Sağ ol. Öpürəm amını. İnşallah bütün Azərbaycan torpaqları, nəinki Qarabağ, köhnədən olan Azərbaycan torpaqları qayıtmaq şərtilə. Allah ordumuza yar olsun. Biz buradayıq. Amma əsil igidlər qabaqdadır. Qəhrəmanlar bu yerə alıb verən qəhrəmanlar qabaqdadır. Onlar görsənmirlər. Biz çəkilirik, görsənir, onlar görsənmirlər. Öpürəm bütün Azərbaycan xalqını, türk millətini. Düzdür, biz hamımız türk millətiyik. İnşallah bütün İslam dünyasında bizə dəstək olanlara, türkə dəstək olanları salamlayırıq. Elhamdülillah. Maşallah, maşallah. Vay bir salavat çöz. Ayasofya'da çerçeğim. Maşallah. Deyirəm babə, bəlkə ermənilər də dinə qalır. Gələsin oralar. Şərəfli yolu seçin. Doğru yolu seçin. Bu üçündən biri gəlsin başımıza. Ya qalib olaq, ya qazi olaq, ya şəhid olaq. Başqa bir seçim heç bir Azərbaycan əskərində ola bilməz. O müqəddəs torpaqlarımızda domuzları yox. Azərbaycanın namuslu, qeyrətli xalqın nümayəndələri yaşasın. Əzanlarımız oxusun. O dağıdılmış məscidlərimiz düzəlsin. Bizim qarşımızda başqa heç bir şey düşünülə bilməz. Cavid qardaşım, əximizdir, çələyir. Azərbaycan torpaqlarının işğaldan azad olunması münasibəti ilə bığalar mənim üçün çiyələk dəkib. Bunları cənab Ali Baş Komandanımız elə belə yerə deməyib. İki qovan kimi qovurub, bax. Bəh, bəh. Gör bizim üçün nələr qovublar, heyvanlara bax. Olmalıdır da, 30 çiyələk tarlasına bax. Sivezi çiyələk başqa da, ha. Bostanlı bizim özümüzdür. Allahu Ekber, Allahu Ekber! Allahu Ekber, Allahu Ekber! Eşhedü en la ilahe illallah! Eşhedü en la ilahe illallah! Eşhedü enne Muhammeden Resulullah! Eşhedü enne Muhammeden Resulullah! Allahu Ekber. La ilahe illallah. Tekbira. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber ve lillahil hamd. Allahu Ekber, Allahu Ekber. La ilahe illallah ve Allahu Ekber. Allahu Ekber ve lillahil hamd. Allahu Ekber.
Ekber, Allahu Ekber. La ilahe illallah, Allahu Ekber. Allahu Ekber ve lillahil hamd. Sübhanallah. Sağ ol komandir.